Bugünkü gün Azərbaycan səhiyyəsində cərrahiyyənin, eyni zamanda sizin aktiv şəkildə məşğul olduğunuz endoskopik cərrahiyyənin deməli, gündəmində olan mövzu nədən ibarətdir? Daha doğrusu mövzu deyərkən qayğılar. Nəyin üzərində çalışırsınız ki, onu düzəltmək lazımdır? Bu laparoskopik endoskopik cərrahiyyə dünyanın bugünkü cərrahiyyəsinin, təbabətinin artıq yeni, demeyeyim de artık oturuşumuz istiqamətlərindən biridir. Bu get-gedə də inkişaf edir. Növbəti etapda artık birazdan sonra yəqin ki bütün dünyada robotik cərrahiyyə də öz yerini tapacaqdır. Bugünkü gündə endoskopik cərrahiyyədə ən çox qayğı yaradan iki böyük problem var. Birinci problem bu sahədə təcrübəli mütəxəssislərin nisbətən az olmasıdır. İkincisi, məsələ də biraz da maliyyə ilə əlaqədardır. Dərsiniz ki, niyə yetərincə artıq ölkəmizdə laparoskopik, endoskopik əməliyyatları yerinə yetirən həkimlərimiz var. Amma var, ancaq dövr elə bir dövrə gəlib çatıb ki, demək olar ki, əməliyyatların bugünkü gündə, deyəlim, dünyada misal gətirirəm, ginekoloji əməliyyatların təxminən 90% artıq laparoskopik yerinə yetirilir. Qarın boşluğunda olan əməliyyatların yenə də əvvəllər dəmir 50% yerinə yetirilirsə də, bugün artıq 80-90% yerinə yetirilməkdədir. Bu da nəyi göstərir? Bu onu göstərir ki, artıq bu sayədə 1, 2, 3, 5, 10-15 cərrahın olması yetərli deyil. Bu sahədə demək olar ki, həkimlərimizin, cərrahlarımızın özəlliklə də əksəriyyət, hamısı, əksəriyyəti də deyilmi, hamısı artıq endoskopik, laparoskopik cərrahiyyəni bilməlidirlər, bacarmalıdırlar. Amma bugün təəssüf ki, bu səviyyədə deyilik. Var, amma yetmir mütəxəssislərimiz. Ona görə də bu sahədə imkanları artırmaq, tədrisi, təlimi artırmaq lazımdır. Laparoskopik və endoskopik cərrahiyyə üzrə mütəxəssislərin yetişdirilməsinə böyük diqqət ayrılmalıdır və bunu da tək universitet və yaxud da ayrı-ayrı bir təşkilatlar etməməlidir. Bütövlükdə toplum və devlət bu işlə ciddi məşğul olmalıdır. Deyir gəlmişkən, yeni kadrların hazırlanmasında bir professor olaraq üzərinizə düşən yük həqiqətən də mən bilirəm ki, məlumatlıyam ki, böyükdür və demək olar ki, gördüyünüz işlər də çoxdur. Amma imkanınız daxilində siz nəyi etməyi bacarırsınız? Nə sizdə alınır bu sahədə yeni kadrların hazırlanması? Yeni kadrların hazırlanmasında təbii ki, bir tərəfdən biz nəzəri cəhətdən kadrların hazırlanmasında müəyyən yollar qət etmişik, bunlar üçün müəyyən şəraitlər yaradılıb. Praktiki hazırlıq üçün müəyyən işlər görmüşük, ancaq nələri eləmişik, qısaca olaraq söyləyə bilirik. Bugünkü gündə bütün təhsillərin, o cümlədən tibb təhsilinin yeni bir istiqaməti var. Mütləq bir komponenti var. Bu nədən ibarət? Bu təlimlərdən ibarət. Əvvəlki klassik təhsillərdə bilirsiniz necə idi? Oxu, gör, sonra da get elə. Bu belə idi. Bütün dünyada da belə idi, bizdə də belə idi. Amma bugünkü gündə təhsildə dördüncü bir komponent ortaya çıxıbdır. Yəni, o nədən ibarətdir? Oxu, gör, təlim keç, sonra et. Yəni, təlimlər, biz buna workshop deyirik, təlimlər deyirik, kurslar deyirik, adını nə varsınız qoyun. Bunun adı təlimdir, məşq eləməlidir. Hər hansı bir mütəxəssis, bu tək tibbə aid deyil, hər hansı bir mütəxəssis bir işi mükəmməl görə bilməsi üçün, mükəmməl mənimsəməsi və mükəmməl yerinə yetirməsi üçün bugünkü təhsildə mütləq komponent artıq təlimlərdir, məşqlərdir. Bunları eləməlisən. Təlimlər də sadəcə texniki təlim deyil. Burada həm nəzəri biliklər verilir, həm də praktiki bacarıqlar təkmilləşdirilir, bir avtomatizmə keçirilir. Yəni, mütəxəssis artıq səriştə qazanır. Bunun üçün çalışmaq lazımdır. Bu müəyyən qədər bizim tibb universitetində müəyyən qədər burada irəliləmişik, bir workshoplarımızı təşkil edirik. Bir hissəsini öz gücümüzə, bir hissəsini isə bizim xarici həkimlərimiz və yaxud da xaricdən olan mütəxəssisləri biz dəvət edirik. Misal üçün deyərim, biz əvvəllər
ancaq daha çox öz gücümüzlə eləyirdik. Gördük ki, bu tək öz gücümüzlə olmur, bir xarici təcrübəyə də ehtiyac var. Xaricdə bu işləri necə eləyirlər, onları da dəvət elədik. Sağ olsunlar, bizə Almaniyadan, Türkiyədən, hətta Amerikadan, digər Avropa ölkələrindən mütəxəssislərlə əlaqələrimiz var. Onlar vaxtaşırı ya gəlirlər burada bir müəyyən təlimlər keçirirlər və yaxud da bugünkü gündə isə onlayn webinarlar təşkil edirlər və bu təlimlər bizim rezidentlərin, gənc həkimlərimizin yetişməsində böyük faydası var. Hətta son bu ildən başlayaraq biz bunlardan əlavə yeni bir proyekt ortaya qoyduq. Bu proyekt də nədən ibarətdir? Bu da maraqlı proyektdir. Niyə? Çünki bugünkü gündə ədəbiyyatda da, bütün deyəlim, internetdə də bir işin bir neçə görmə formaları var. Hər kəs də söyləyir ki, mənimki yaxşıdır. Düzdür, hamısı beynəlxalq standartlara uyğun gəlir, amma bəziləri bəzən bu gənc həkimlər çaşırlar. Görəsən, onunkini mi eləyək, bununkini mi eləyək, hansını seçək? Seçim qarşısında qalırlar, bəzən çətinlik olur. Bunu da aradan qaldırmaq üçün biz belə bir proyekt ortaya qoyduq. Mən bunu necə edirəm? How I do it? Mən bunu nasıl yaparam? Belə bir proyekt qoyduq. Bu nədən ibarətdir? Bu, hər hansı bir sahədə çox təcrübəli mütəxəssislərin onların təcrübələrindən yararlanmaq üçün biz onları dəvət edirik. Kreativliyini ortalığa. Bəli. Ki, bir təcrübəli adamın təcrübəli o deməkdir. Yəni, bunun nəticələri də həm elədiyi əməliyyatın həm yaxın nəticələri, həm uzaq nəticələri yaxşıdır. Biz də bunları dəvət edirik ki, siz, deyəlim, bu əməliyyatı necə edirsiniz və yaxud da bu xəstəni necə aparırsınız? Bunlara konkret şəkildə bunlar da deyirlər ki, mənim təcrübəmdə budur. Mən bu xəstəni belə müayinə edirəm, diaqnozunu belə qoyuram, əməliyyatını belə yerinə yetirirəm, əməliyyatdan öncə bu hazırlıqları edirəm, əməliyyatın texnikasını belə aparıram, əməliyyatdan sonra isə bu konkret olaraq müalicələri verirəm. Yəni, o biliklərdən başqa konkret bir adamın təcrübəsi ortaya qoyulur və bu gənclər də görür ki, tamam, təcrübəli adamın elədiyi bu şəkildədir. Bu da onlara fayda olur. Yəni, bu proyekt artıq başlamışıq, yeni başlamışıq, bir-iki bu sahədə webinarımız olub, yəqin ki, bundan sonra da davam edəcək.